Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Türk lirası fevralda dolar karşısında 0,79% değer itirib. Haber verir ki, inflasiya gözlentileri bir qədər üstələyib ve bu da Türk lirasının değer itirməyə devam etməsinə səbəb olub. Bugünə olan məzənnə 35,5971 səviyyəsindən başlayıb. Avro günə 32,94 TL'dan başlayıb. Bazarlar 2024-cü ilin ilk inflasiya hesabatının sabah açıqlanmasını gözləyir. Hesabatı ötən Türkiyə Mərkəzi Bankının yeni sədri Fatih Karahan təqdim edəcək. TCMB-dən dərc etdiyi aylıq qiymət inkişafı hesabatında inflasiyanın enerji qiymətlərindəki artımdan qaynaqlandığını bildirib. İnflasiya hesabatı ən də inflasiyanın proqnozlara uyğun irəlilədiyi bildirilib. TCMB-nin hesabatında deyilir, yanvar ayında baş verən artımdan sonra inflasiyanın əsas tendensiyasının növbəti dövrdə zəifləyəcəyi qiymətləndirilir.